en çok güvendiğim insan da atamıydı. O da bana eş hekimi verdi. Hiç fikrimi de soruşmadı. Bak, ben sözümü demişim Yağbut. Cemaat arasında çıkabilir. Kararı verilir. Ben deyəsən, ne işle məşğul olursan, o kadar nak pulu hansı işe koyursan. Papa, sana demiştim axı. İstəyirəm ki, hamımız için sürpriz olsun. Bir dənə ağlamağın çatmır. Yığışdır şələşüləni, rədd ol, get də. Sənə bu da azdır, coş. Sən düzələn deyilsən. Dəniz, bizi çox qorxutdun. Amma narahat olma. Yavaş-yavaş özvə gələcəksən, normal həyata dönəcəksən. İnanırsan, Ömər. Mən heç o gecəni xatırlamaq belə istəmirəm. Çox çətin idi. Amma sənə bir sorun var. Bilirəm. Bilirəm, Dəniz. Yəqin ki, o adamları soruşacaqsan, hə? Sən mənim yerim olsaydın, soruşmazdın. Əlbəttə soruşardım. Bu sənin haqqında. Belə deyək də, mən onları bir dəfə görmüşəm. Bilirsən axı, mən bizneslə məşğulam. Bilirəm. Mənim müqavilə bağladığım şirkət əvvəl onların rəhbəri ilə işləyirdi. Sonra mən daha sərfəli təklif elədim, mənlə işləməyə başladılar. Və salam. Anladım. Bəs gör nəyə soruşacağım? Ora sonradan gələn adam var idi. Bəs onu necə tanıyırsan? Kimi deyirsən? O ədəbsizi ilk dəfə idi görürdüm. Amma yazıq ara yerdə çox yoruldu. Bilirsən necədir, Dəniz? Həyatda heç nə boş yerə olmur. Mən hələ də o adamlarla əl bir olduğundan şübhələnirəm. Var məlim, üzr istəyiniz var. Sən hələ indi gəlirsən, hə? Bu nə masadır? Gətir görə, doldur görə masanı. Bu sağ. Dəniz, onlara
Sen palatanda görəndə elə əsəbləşdim. Özümü güclə ələ aldım. Gəl artıq bu haqda danışmayaq, bu haqda düşünməyək. Məncə də. Daha yaxşı şeylər haqqında danışaq. Məsələn, bizim haqqımızda. Ola bilər. Artıq birgə həyata qədəm qoyuruq. Bundan sonraki həyatımızı bir yerdə yaşayacaq. Elə ən yaxşı mövzu budur məncə də, yox? Dəyən, dəyən. Yəqin ki, indi də sən elə burada mən barmağımı özü taxmayacaqsan. Çünki bu çox önəmli bir qərardır, çox önəmli bir addımdır. Bizim öncəsində danışmağımız gərəkən, müzakirə eləməyimiz gərəkən mövzular var. Sən necə istəyirsənsə elə də olacaq, narahat olma. Mən heç atama da sən necə istəyirsən elə də olacaq deməmişəm. Qabağına çay gətirməmişəm. Nə hallara saldın məni, ayıcağım xanım. Amma sən mənim anamsan. Elə üzüyü də bu qızın barmağına özün taxacaqsan. Amma bu dəfə çıxmamaq şərtiydi. Yaxşı da bu dəfə özü söhbəti olmadı. Bu adam yəni belə dəyişib bir ay içində. Ya sən onu əvvəldən yaxşı tanımamsan? Bəs içindəki qəribə inamsızlıq nədir? Sənə nə lazımdır, ay dəniz? Özün qərar ver, sonra başqasından istə. Yenə də gəlib çıxdım bura. Nə üçün var axı burada, coşqun? Soruşmaqdan yoruldum. Səni cəmi iki dəfə görüb, birində də ölümdən qayıdıb. İndi deyirsən ki, gəlib boynuna sarılsın. Nişanlıdır o, kişi ol, çıx, get. Mən də onu iki dəfə görmüşəm. Çıx girişimin gücündə alayacaq, coşur. İki saat oldu. Ara yerdə Cavanşirin də xətrinə dəydi. Elə bil, birinci dəfə də görürsən məni. Mən yaxşı bilirəm sən nəyin fikrini çəkirsən. Çox mərd, səmimi özü var o uşaqdır. Uşaq deyirəm, yəkə kişidir, qəhrəmandır. Canının yarısını qoyub vətəni üçün, qazidir. Niyə getmək istəsin? Yox, dostu qoymaz onu. Elə qayğısına qalır ki, onun çox sadiq dostu var. Sən də dostlaşmısan da onunla. Onun anamsı mənim dostumdur, evladımdır. Amma uşağın ayaqları əfki sağalmayacaq. Ayaqları sağalmayacaq, amma ayaq üstə durmağa iradəsi çatacaq. Həm də sadiq dostu var onun. Hə, dostundan danışanda gözləri gülür. O da çox istəyir onu. Niyə sən həmişə bu günləri xatırlayanda, bir hərbçi görəndə, bir əskər görəndə üzv qınıyırsan, hə? Sənin heç bir günahın yoxdur. Üzmə özü belə. Özümdən asılı deyil günüm. Özümdən asılı deyil. Hər dəfə o gün yadıma düşür, dəli olmaq ettinə gəlirəm. İllərlə axtarıram. İllərlə. Sən də buna şahidsən. Nə dedi dostun sənə? Nömrəni verdin ona? Kartımı verdim. Özü də üzdülüyümə salıb, özümü qonaq da çağırtdırdım az qala. Sən bunu yaxşı bacarırsın. Nəyi bacarır? Özümü sevdirməyi. İlk dəfə səni görən adam necə sənə inanır, necə səndən xoşu gəlir.
O var mende. Ama oradan da bilmiyorum. Orada kaldı ya bu kadın. Kim gelecek? Hiçbir sipariş vermiştim. Vacip değil. Bayağı dostun dostu kaça kaça gitti girdi bloka gördüm. Bu iki dostun birbirine sözü var. Eyvah yok. Oyla da tanış olarak. Ayakma, hara gedirdin sen? Bizim birbirimizden başka kimimiz var? Belki atamız, anamız, bacımız, kardeşimiz, yoksa sevgilimiz var. Kimimiz var axı? Sen həmişə mənim yanımda olmuşsan. Ben sana fiziki kömək eləmiş ola bilərəm. Ama sen de həmişə mənəvi dəstək olmuşsan. Mənim mənəvi dayağım, həyata sarılmaq səbəbim olmuşsan. Bağışla məni. Mən də səhv elədim. Bir də belə dəlliyə eləmə. Öz aramızda bu sevgi söhbətində elə bir balaca şübhə var. Sən bilirsən nəsən? Bir de böyle dedim. Bəli. Kardeş. Kardeş deyirəm ha sənə. İncimişəm səndən. Yo, sənə demirəm. Ya zarafat edirəm. Hey, zarafat edirəm. Sən mənim qardaşımsan. Hə, eşidirəm. Çoxdan yadıma düşmürəm. Hə, lap yaxşı, lap yaxşı. Tapşırarım. Yo, narahat olma. Narahat olma dedim. Biraz da sıxışdırarım. Qorxma, kəf gəlməzlər sənə. Görüşüb danışarıq. Hə? Oho! Allah mübarek eləsin. Yavaş, yavaş. Xoşbəxt olsunlar. Mənim maşınlarım. Bilirsən ki, o maşınların yeri başqadır mənim üçün. Atamdan, anamdan çox sevmişəm onları həmişə. Amma qurbandı sənə. Bəli. Yox, səndən deyirəm. Qurbandı sənə, hə? Görüşüb danışarıq. Narahat olma. Çox sağ ol. Sağ ol. Zalim oğlu zalim elə bil ki, hər məni görəndə nəsə istəməlidir. Toy eləyirsən uşaqlar va. Arendiyə bu dəqiqə təyyarə də verirlər. Get al da. Qorxma, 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 qorxma. Yoxsa ki, gəri elə mənim maşınlarımı istəyəsən. O maşınları mən özümdən də çox istəyirəm. Yavaş, yavaş, yavaş. Çoxdan görmürəm maşınları. Gedim bir gözəllərimə bir baş çəkim. Gedək səni bağlayayım yerə. Gəl, gəl. Görürsən, o birilər paxıllıq eləyir ki, səni gəzdirirəm. Onları yox. Yaxşı, mən gedim.
Cəlal, gözlə, sənin sözün var. Mən istəyirəm, biraz gedim buradan. Hara? Dayım gilə, Kiyevə. Haradan çıxdı indi bu? Qohumlarımdan qalan tək dayımdır. Nə vaxtı çağırır, deyir ölüm itim dünyasıdır. Nə bilim, mən də deyirəm, biraz salamı dəyişirəm. Biraz yanı nə qədər? Yəni, bir, üç ay. Bunun azı üç aydır. Biz çoxu nə qədər? Nə bilim, çox demədim ki. Mən deyim, çoxu bir ildir ya üç ildir. Bəlkə ömürlüydü. Bəlkə ömürlüydü. Niyə incidirsən mənə? Sən axı bilirsən. Mən bir şey bilirəm ki, sənin bir günahın yoxdur. Yaqutun da bir günahı yoxdur. Cəlal. Sözümü kəsmə. Mənim günahım nədir? Onu da bilmirəm. Amma bunun günahı da, babalı da mənim boynumdadır. Mən taleyimlə barışmışam. Ömrüm boyu əziyyət çəkəcəm. Yükümü artırmaq istəyirsənsə, artır. Mən sənin əziyyət çəkməyini istəmirəm. Dözə bilmirəm. Qoy əşə olduğu kimi qalsın günün. İllərin yanğısını bir gündə sağaltmaq olmaz. Dəymək içində. Sən burada nə edirsən? Mənim evimin qabağına niyə gəlmirsən, hə? Əgər maşınları qaytarmağınızı deyirsənsə, bunun üçün telefon var. Başa düşdün? Zəng edib deyə bilərdin. Bağışda da, dayı. Amma düz tapmışsan, məsələ maşınlardır. Qaytarmışsınız artıq. Amma mənə heç kim hələ xəbər eləməyib, ha? Maşınlar qayıtmayacaq. Necən qayıtmayacaq? O nə deməkdir? Yoxsa sürüb əzmişsiniz onları? Dedim, maşınlar gəlməyəcək. Gəlməyəcək nə deməkdir? Nə danışırsan, əsən, mən sən başa düşmürəm. Bizim öz qaydalarımız var. Sənin verdiyin pul sənin borcun idi. Hələ faizlərin qalır. Faizin verilməzsə, maşın yaddan çıxar. Hara gerirsən, əsən, dayan görə əy. Evdən gedəndən ağlım səndə idi. Almaz xala zəng gəlib deyəndə ki, çamadanı yığıb getmisən, maşını vəhşi kimi sürə-sürə gəlmişəm. Hansı arı sanmışdı sənə, ay axmaq? Eşşək arısı. Mənəm eşşək arısı? Mənə deyirsən? Bəs kimə deyim? Mənim hələ səndən danışacaq çox şeylər var. Bayaq məndən danışanda da elə bildim ki... Çox naxirə. Sənə dediklərimi bayaqda eşitdim. Almaz xalaya bax, elə. Demişəm mənə kömək ilə sumkalarımı düşürtməyə, sağ olsun düşürtdü. Oradan da sənə yığır, məlumat verir, hə? Hə, yaxşı da eləyir, yaxşı ki mənə deyib. Sənə kömək eləyən kişi kim idi? Onu da dedi sənə. Və əlbəttə deyəcək. Çox əl adamdır. O qaytardı mən. Yoxsa nə bilim, indi haralardaydım mən. Çox yaxşı da sözlər dedi. Deyirəm, axı, sənə nəsə deyəsiydim. O bizim qonşuda qadın var, onun yanına gəlib gedən kişidir.
Mənə vizitkasını da verdi. Dedi, adım da Cəlaldır. Cəlal əmi deyə bilərsən. Qonaq çağırsan, gələrim. Mən soruşdum. Yox, sən niyə sorsun? Nə məsələdir? Yox, heç nə, nə məsələ olacaq? Amma tanımadığın adamdır da, demək istəyirəm ki, ehtiyatlı ol yəni. Hər tanımadığın adamı evəzada bıraxma, münasibət qurma. Nə ehtiyat eləsin? Mən qızam, uşağa, milyonumuz var. Nə olasın? Biraz öyrəndim, araşdırdım. Asan iş deyil, ağa bəy. Bilmirəm, ötəsindən gələ biləcəyim ya yox. Nelə gələcəksən? Burada nə var ki? Bir də ki, mən sənə arxayın olub yerivə söz vermişəm. Nahaq elə iş tutmusan. İndi sən qudağın sözünü yerə salacaqsan. Biz hələ quda deyilik. Olacaq da. Bir də kişinin kişiyə işi düşər də. Mən də sənin yerinə söz vermişəm. Kişinin kişiyə işi düşər. Amma kişinin də bundan xəbəri olar. Dinmirsən, danışmırsan, amma danışanda tutuzdurursan da. Yaxşı, Cəlal. Sənə qardaş kimi bir məsləhət vermək istəyirəm. Olar? Buyur. Bu, görəcəyim bu işdə bilirsən ki, rəqib çoxdur. Ona görə də birinci addımı atan kimi sənə mane olmaq istəyənlər çox olacaq. Bu məlum məsələdir. Təyyarə qəzaya uğruyursa, sabahı gün neynəmək lazımdır? Mən o fərziyə ilə razı deyiləm, ayağa bəy. Razılaşmaq lazımdır. 100 dəfə sınaqdan çıxmış fərziyədir. İnanılmış variantdır. Təyyarə qəzaya uğruyursa, sabahı günü mütləq həmin şirkətin təyyarəsi ilə uçmaq lazımdır. Gözü də eyni istəyirəm. Anam da. Amma belə deyil. Mən kör deyiləm. Hər şeyin yaxşısı Dəniz xanıma qismət olur. Evlilik vaxtı gələnə də ikisi birdən düşüb dalayacaq. Elə xasiyyəti var ki, bir də gördün ikisinə də yox dedi. Məktəbi məndən yaxşı bitirir. Məndən yaxşı universitetə qəbul olub. İstədiyi paltarı o dəqiqə tapıb. Rəfiqələri də onu mənkilərdən çox sevir. Bu uçumuz Zibeydə də onu məndən fərqli tutur. Dəniz, Dəniz, başqa söz bilmirlər ki. Bunların bütün günahı atamdadır. Dənizim, Dənizim deyə-deyə hər şeyin yaxşısını onun üçün elədi. Bizi tanıyan hər kəs də bunu gördü. Münasibətini ilə qurdu. Mən neçə ildir ikinci plandayım. Dənizin kölgəsində. Amma çıxacam bu kölgədən. Elə çıxacam ki, dənizin məndən yaxşı olması hər kəsin yaddaşından silinsin. Deyirəm, əvvəl 4-5 günə bir dənə kitabı oxuyub qutarırdım. Bu dəfəki nəsə çox gec oxunur, elə? Yoxsa nətər? Deyirəm, bəlkə oxuyub qutarandan sonra verəsən, mən də oxuyam. Ev yanır. Coşqun, yanırsan. Coşqun. Hə? Nədir?
Hep bayağıdan deyirəm yanırsan. Sen aradasın, fikrin aradasın. Hə, Cavanşır. Birden içində belə bir ağır his var. Elə bir, nəsə pis bir şey olacaq. Elə şey yoxdur. Gəlməlisən. Dedim ki, gəlməyəcəm, işim var. Nə işin var sənin? Mən 15 yaşında uşaq deyiləm, Can xanım. Dedim, işim var, işim var da. Sən də ged öz işinlə məşğul ol. Sənin bu işdən vacib nə işin ola bilər? Mənim işim bu işdən yox. Dünyadakı bütün işlərdən vacibdir. Başa düşürsən, bütün işlərdən. Qışqırma. Ananla danışırsan. Bəli, anamla danışıram. O anamdan ki, uşaq vaxtından geyindiyim paltarların rənginə kimi özü qarışırdı, seçirdi. Sevdiyim rənglərə, geyindiyim paltarlara baxa-baxa qalırdım həmişə. O anamdan ki, məktəbdə oturduğum partanın sırasına kimi özü seçirdi. O anamdan ki, sevmədiyim yeməkləri mənə güclə yedizdirirdi. Yeməyəndə də cəza verirdi. Mən elə eləməsəydim, sən indi bax belə olmazdın. Amma mən, o mənim anamdır, canımdır deyirdim. Qoy necə istəyirsə, qoy elə də olsun deyirdim. Yenə də elə deyirəm, amma sən məni hələ də uşaq bilirsən. Mənim yerimə söz verib kişinin oğlu. Bilmirəm kimdilər, nəçidilər. Bacara biləcəm, ya yox. Sən həvəsin olandan sonra bacarmayacağın iş yoxdur. Amma sən hər dəfə ağa bəydən danışında belə narazı kimi olursan. Sən də hiss eləmirsən bunu. Elə bil ki, münasibətimizdə nəsə çatmır. Ürəyim isinmir bu adama. Demək ki, bunun bir səbəbi var, Cavab. O da olmayan yerdən tüstü çıxmır axı. Elə bil qeyri-ciddi bir şey haqqında danışır, səmimi deyil. Bax, danışır, diqqətlə qulaq asıram, təsdiqləyirəm, amma ürəyim rahat olmur. Səni birinci dəfədir ki, iş barəsində belə qərarsız görürəm. Səbirsiz olmuşam. İşdə də səbirsiz oldum, vəssalam. Bir tərəfdən də, ağa bəy, elə bil hər dəqiqə allada bilər səni. Qəribədir. İnanmadığın adama qız vermişsən sən. Özü də dənizi, ömrünün sevgisini. Onu da bilmirəm ki, düz eləmişəm ya yox. Amma eləmişəm. Amma bunu deməliyəm. Dənizə qarşı haqsızlıqdır bu. Qız bunu bilməliydi. Bütün günüm onu düşünmüşəm. Əvvəl istədim deyim ona. Sonra fikirləşdim ki, üzüləcək. Hələ əməlli başda özünə gəlməyə bax. İndi daha çox üzülməyəcək. Qız atası olmaq nə çətin şeymiş, könül. Sənin bəyənmədiyin anan böyüyəndən sonra 1000 dəfə sənin zibillərini ört-basdır eləyib. O sibic atanı sənə dünyanın sərvətini xərcləməyə məcbur eləyib. Məcbur eləyib. Bax, görürsən, sən özün dedin ki, məcbur eləyib. Sən öyrəşmisən uşaqlıqdan elə hər şeyi məcbur eləməyə. Amma bu dəfə elə olmayacaq, Cahan xanım. Bu dəfə sənin dediyini eləməyəcəm. Bəlkə gələn dəfə sənə sözvə qulaq astım. Amma artıq öyrəş ki, hər dediyin ola bilməz. Cəmaata nə deyim? Nə deyirdin? Sən həmişə bir söz tapıb deyə bilərsən. Sən gedib qıza deməlisən. Sən qorxası oğlandırsan. Deyirəm ki sənə, qız nişanlıdır. Nişanlıdır. Başqası ilə. Başa düşdü bunu.
Dəniz, kızım, yaxın gəl. Əlini uzat. Sən söz verirsən ki, məndən əl çəkəcəksən? Sən ağıllanmadın, nə deyəsən? Ana!